İstiğfar çox eləyin ki, din sizin üçün asanlaşsın. Çoxla istiğfurullah deyin. Düğünler açılsın hayat uzda. Mən sizə bir dənə qayda deyim, çox vaxt almaq istəmirəm bugün. Amma məcburam bu sözləri açım, danışım. Bir qayda deyim sizin üçün, hərdən bir, istəyirsinizsə din sizə asan olsun, hərdən bir, bax bunu yadda saxlayın, sizə çətin gələn əməllərdən eləyin. Məsələn, Cəfər Təyyar namazı təxminən 45 dəqiqə çəkir. Düzdür. Bəzilər belə baxır ki, indi axır qıldıracaqsan bizə o. Cəfər Təyyar namazını. 45 dəqiqə çəkir. Bizə qayda qoyublar dindəki, ibadət yordusa eləmə. Düzdür, bunu deyiblər. Amma, bəzən biz yormayanda da eləmirik axı. Heç nə eləmirik. Elə bilirik ki, bu Cəfər Təyyar namazı xüsusi bir zümrə üçündür. Onlar orada yaşayır qılıb, bizə aid deyil bu. Ölənəcəm bizə aid olmayacaq. Hərdən bir, çox da çətin deyil, 45 dəqiqə vaxtı alacaq. Bir müddət hərdən bir qılın, sonra görəcəksiniz ki, gündəlik namaz deyilsən, bu nədir 4 rikət? Gətir ondan birini də qılın. Ondan sonra. Cəfər Təyyar namazı, da namaz olacaq sənin üçün su içmək kimi bir şey. Deyirlər, bəzən İmam Rıza aleyhisselam gecə namazını qılmazdı, Cəfər Təyyar namazı qılardı, axır 3 rikətin qılardı. 2 rikət şəf, 1 rikət litr namazın, gecə namazını bu şəkildə qılardı, misal üçün. Hərdən bir qılaq belə çətin gördüyümüz əməli düzdür, yenə deyirəm, özümüzü yormaq olmaz. Amma gördün ki, ruhun münasibdir, dur onu bir dənə fərq yerinə yetir, hərdən bir çətin əməllərdən eləyək, hərdən bir. Onda görəcəksiniz, din də, həyat da asanlaşır sizin üçün. Deyirsən, 45 dəqiqə vaxtım gedəcək. Elə bil ki, sən vaxtın belə qədrini bilənədən. O qədər elə 45 dəqiqələri boş-boş qəlyan çəkməkdə hədər eləmsən. Boş-boş. 45 dəqiqələr yığ üst-üstə nə qədər hədər olub. Bir dənə 45 dəqiqəm faydalı keçsin. Bir dənə 45 dəqiqəm. Demirəm, insan oturar da, danışar da... İmamlar da deyib ki, dostlarla görüşə, halal əyləncələrə vaxt ayırın. Bu, buna ziddiyyət təşkil eləmir. O da öz yerində, bu da yox daxı. O öz yerində qalır, bu yox daxı öz yerində. Bu da olsun da öz yerində. Valla bizim başımıza gələn problemlər var ha. Hərdən həyat bizi sıxır. Çox vaxt günahkar özümüzü, başqaları deyil. Çox vaxt günahkar özümüzü, özümüz. Bütün çətinliklərimiz olur, həyatda olar, təbii deyil, deyəsən, təbii. Bəzən bizim bax belə eytinasızlıqlarımız, dinə şövqlə əməl eləməməyimiz gətirir, həyatda bizi sıxıntılara salır. Bəzən özümüzü könüllü şəkildə müəyyən çətinliklərin altına salaq. Çətinliklər yükünün altına girək. Mən alimlərdən eşitmişəm, bu sözü bir kəlmə özümün deyil. Arxan ola bilərsiniz. Oxumuşam, öyrənmişəm, təhlil eləmişəm, amma istinadım möhkəm bir yer olmasa, mən burada ürəklə belə danışmaram. Çünki bilirəm ki, sabah kəlmə-kəlmə bunun hesab kitabı var mənim üçün. Ona görə də möhkəm yerə istinad edirəm. Mənim nəyimə də inanmazsa sözümə inanın. Başqa bir şey yoxdur. Sözümə inanın, sözümə cavab deyəm. Alimlər deyir ki, məsələn, ən çətin vaxtların nə vaxtdır? Hər peşənin bir çətin vaxtı olur da, müəyyən iş adamları olur, görsən, sezon vaxtıdır, məsələn, o sezonda ağır olur. Biri müəllim deyir, imtihan vaxtıdır, ya tələbə deyir, imtihanlara hazırlaşıram. Ən çətin vaxtda deyir, götür bir dənə çətin əməl elə. İndi bugün misal Cəfər Təyyar namazı da olsun elə o. Görəcəksən ki, sanki sən ömrüvə 1-2 saat günüvə əlavə olunur. Bu 45 dəqiqədən sonra elə bir vaxtıva bərəkət gəlir. Görsən ki, vaxtın çoxaldı elə bil. Bunu təcrübə eləyin, görəcəksiniz. Görməsiniz, mənə nə deyirsiniz deyin. Deməyin ki, əşi, bu basa-basda mənim onsuz da vaxtım yoxdur. Bir 45 dəqiqəmi də aparım ibadətə yox. Siz bir dənə onu eləyin ən çətin vaxtlarda. Görün, əlavə necə vaxt qazanırsınız. Görün, nə qədər vaxt qazanırsınız. Çətin gördüyünüz işləri eləyin hərdən ki, hər şey asan olsun sizin üçün. Yorana qədər, yordusa çəkinin, cisim yorğunluğunu demirəm, amma ruhu ibadət gərək yormasın. İbadət ruhu yordusa diyandırın. Orada ondan ayına getmək olmaz.
Hər axşam bablar sizə tövsiyəmdir. Mən dəstur eləməli deməyə heç layiq deyiləm. Amma mən bunu eşitdiklərimdir deyirəm sizə. Mən layiq deyiləm bu şeylərə. Allah and olsun. Sadəcə olaraq, hər axşam misal üçün Vaqiyə surəsi oxumaq. Qorxuram deyəm ki, bir dənə sizə dəstur eləməli var. Qoy deyimdə gəlmişkən. Deyir ki, 14 gün ərzində bunu eləyin. Başlayın birinci gündən. Birinci gündən yox. Bəl-bəl, birinci gündən, birinci gün axşamdan elə bil. Ya qoyun, dəqiq deyim sizə, çaşdıraram. Bazar günü axşamdan başlayın. Bir dənə Vaqiyə surəsi oxuyun. İkinci gün iki dənə, üçüncü gün üç dənə, dördüncü gün dörd dənə, 14 gün, 14-cü gün 14 dənə. Bəzilər bil... Yəni, lab ağ elədin. İndi fürsətdə dedin, yaxşı, 14 dənə eləmirsiniz, bir dənə, gecəyə bir, hər gecə bir dənə Vaqiyə surəsi oxuyun. Hər gecə bir dənə Vaqiyə surəsi oxuyun, hər gün, hər gün bunu davam eləyin. Görün ki, çətindir ya yox, çox asandır. Əllamə Əminidən o gün, cümə günü danışdım. Əllamə Əmini özü Əl-Qədirin müəllifidir. Deyir, 40 gün gəldi İmam Rıza Aleyhisselama, qonaq qaldı Məşəddə, dedi, 40 gün qalacam. 40 gün, 40 günə 40 min rükət namaz qıldı İmam Rıza'ya hədiyə, dedi, heç mükafat da istəmirəm, bunu İmam Rıza'ya hədiyə gətirmişəm, hərçənd ki, mükafatı gələcək, sən istədin, istəmədin. 40 min rükət günə eləyir, 40 günə, gün min rükət də elədi, min rükət. Mən demirəm, amma birdən belə başlayaq ki, mən Allah əminiyəm, 40 min, yox. Amma demək istəyirəm ki, adamlar var ki, bax, amma bekar da deyir, deyirsən, bekar adam deyir, oğlu deyir, 16 saat işləyir gün ərzində. Əksinə belə adamlar bekar deyir. Bekar bir sənansıdır, nə bunu eləyir, nə onu elə, bekar gəzir. Belə deyən ki, əşi, bekarıq da indi bütün gün namaz qılaq, yox, bu adamların heç biri bekar olmayıb. Hər işi də çatdırıblar. Hər işi də çatdırıblar. Mən sizi çətin-çətin ibadətlərə salmaq istəmirəm. Valla, qayda kimi deyirəm bunu ki, hərdən bir bəzi o çətin əməlləri eləyin ki, gözümüzü qorxudan o tərəfi var, o ki, o psixoloji bariyer sınsın, ona görə deyirəm. O bariyer uçulsun ki, bu çox çətin şeylər deyil. Bunları eləmək mümkündür. Çox asandır. Həyatlarında oxuyursan, süb namazını deyir, qılır, qunutu başlayır namazın. Düz azanda namazı başlayır. Qunutu o qədər çəkir ki, namaz qəzaya qalmağa 5 dəqiqə qalmış süb namazını bitirir. 2 saat çəkir, saat yarım çəkir. Görürsən, çox da asan gəlir onun üçün. Çox da rahat gəlir. Səhələ şəraya əhuli mən vərə dəhdi. Kim daxil oldusa, asandır. Qıraqdan baxanda gözün qorxur. Günahı tərk eləməkdən də asan şey yoxdur. Elə də biz şişirdirik ki, qeybət eləməyəndə nə olur ki? Qeybət eləmək çətindir. Yük yığırsan üzərində, ruhun qaralır. Qeybəti tərk eləmək bu qədər çətindir. Yalan danışmamaq bu qədər çətindir. Deyir, bir dənə günaha göz yumursan, dərhal Allah elə ləzzət verir ki, o günahdan qat-qat artıq ləzzətdir. Mən nəhə Allah subhanəhu ən şeyin illa və əqna ən. Ələləsəlam buyurur ki, Allah bir şeydən çəkindiribsə, ondan ehtiyacsız eləyibsən. Sənin günaha ehtiyacın yoxdur. Yalandan özü süyünə ehtiyac kimi təqdim eləmə. Güya ki, sən ehtiyaclı bir şeydə Allah deyir, olmaz. Allah deyir, mən nəyəsə deyirəm, olmaz, sənin ona ehtiyacın yoxdur. O, sənin həyatında olmamalıdır. Elə də böyük bir şey eləməmsən. Günahdan çəkinmişəm. Nədən? Çirkin, nəcis işlərdir ki, onları deyir eləmə. Özü və yaraşdırma. Böyük bir hünər deyil bu. Heç deyirsiniz ki, məsələn, dünən bir sənə zülüm çəkmişəm, nə olub, ay bala, ayaqqabımı çıxardıb yatmışam. O bir də deyir, corabları da çıxartdın, yazıq, məsələn. O bir bu dərəcədə, sadə, normadda ayaqqabı çıxardırsan, amma görsən, sərxoş adam üçün çətin, gər ayaqqabı ilə yatır, mən ilə adam görmüşəm, o da onun üçün çətin. Biz başımız nə ilə məsd olub ki, bu sadə-sadə işlər bizə çətin görsənir, ağır gəlir bizə. Gülməli adamlar da gülbə, biz onlara gülürük ya, özümüz deyil o gülməli vəziyyətdir biz. Gülməli vəziyyətdir.
Qabaqlar həyat çətin idi. Cəmaat bir dənə çörək bişirmək üçün odun gətirirdi. Mən görmüşəm də bəzi kəndlərdə təndir qalırdı falan. İndi onlardan heç nə. Zəng gəlirsən evə qapıva gətirirlər. Biz yenə də gileylənirik. İndi vaxt qazanmış axı. O proses nə qədər çəkirdi? Odun gətir, xəmir, hər şey bütün elə çörək bişir nə qədər vaxt gedirdi. İndi o qədər vaxtı qazanmışıq. Ya vaxtı qazanmışıq. Yaxşı, bir azını onun ibadətə sərf elə. Yox, telefona, lentada gəzişirik, ora bura, ora bura. O qədər vaxtımızı veririk o şeyə. Ya Slavomani oynayırıq. Müəyyən oyunlar oynayırıq.